Axşamınız xeyr Bakı televiziya izləyiciləri, bir son dəqiqə xəbəri ilə qarşınızdayıq. Bəli, bu gün oktyobrun 18-də axşam saatlarında Bakı metropoliteni, qapalı səhiyyə dairəcəmətinin sabiq rəisi Tağ Əhmədov vəfat edib. Bəli, o uzun süren xəstəlikdən sonra 75 yaşında dünyasını dəyişib. Müəyyən dini prosedurlar həyata keçirildikdən sonra Tağ Əhmədovun nəşi yaşadığı evə gətirilir. Bir daha qeyd edirəm. Bakı metropolitin Qəpələcəmdar cəmiyyətinin sabiq rəisi Tağı Əhmədov dünyasını dəyişib. Uzun müddətən xəstəlikdən sonra onun nəşi yaşadığı evə gətirilir. Bakı kəndlərindən birində. Qeyd etdim ki, Tağı Əhmədov 1949-cu ildə Naxtəvanın Şahpuz rayonunda dünyaya gəlib. 1998-ci ildən 2014-cü ilə qədər Bakı metropolitin Qəpələcəmdar cəmiyyətinin rəisi vəzifəsində çalışıb. 2014-2022 illərində Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının sədri olub. Son illərdə xəstəlikdən əziyyət çəkirdi və 2024-cü il oktyabrın 18-də Bakıdakı klinikalardan birində dünyasını dəyişib. Bəli, hörmətli tamaşaçılar, bir daha xatırladım, biz hazırda Novxanı kəndindəyik. Belə ki, oktyabrın 18-də axşam saatlarında Bakı metropoliteni qapalı səhmdə cəmiyyətin sabiq rəisi Tağ Rəhmədov vəfat edib. O 75 yaşında dünyasını dəyişib. Bəli, Tağ Rəhmədov uzun müddət idi ki, xəstəliyədən əziyyət çəkirdi və bu gün oktyabrın 18-də Başçəşki klinikalardan birində dünyasını dəyişdi və məhcizə aparıldı. Məciddə müəyyən dini prosedurlarla həyata keçirildikdən sonra Novxandakı öz mənzinə gətirildi və biz də burdayıq, Bakuti olaraq çalışırıq, burdan ən son məlumatları sizə çatdırırıq. Bəli, Tağəhmədoğlu həm də maraqlı fikirləri, müsahibələri ilə də hər zaman gündəm olurdu. Onun səsləndirdiyi fikirlər, müsahibələr hər zaman mediada manşet olurdu. Onun cü nasillərlə dialoqu, verilən suallar, verilən cavablar hər zaman medianın gündəmində idi və saytların manşetinə çıxarılırdı. Mən qohumu yənancaq bu qədər bu dəqiq elə bir vəziyyətdəyik ki, danışmaq da imkanımız yoxdur. Allah rəhmət eləsin, çox böyük hürmət qazanmış bir şəxsiyyət idi. Yəni dünyasını dəyişibdi. Sumuqlar xəstə idi, uzun müddət xəstə olubdu. Türkiyədə də, burada da müalicə keçibdi. Allah rəhmət eləsin. Allah sizlərdən də razı olsun.